Gördüğünüz gibi Quba'nın alma ve armud bağlarındayım. Gezmeye vətən yaxşı deyən aparıcılarımız bu hafta sizi Quba'dan salamlayacak. Quba'ya gelip keçişe gelmemişsinizsə demeli Quba'da olmamışsınız. Ama onların Quba səfəri təkcə gezmək üçün deyil, burada işləmək də lazım gələcək. Püşkün sərt üzü bu dəfə kimi iş axtarmağa, kimi pul kazanmağa məcbur eləyəcək. Bəs kim tamaşaçıları Quba'nın ən gözəl istirahət yerləri, dadlı yeməkləriylə tanış eləyəcək? Sualların cavabı gəzməyə vətən yaxşı da məlum olacaq. Şənbə günü 15:15-də Xəzərdə.